İdeal sahur, imsak qidalanması necə olmalıdır? Buyurun, örnək menyunu təqdim edirik sizlərə. Südlü yulaf əzməsi, üzərinə bir ovuc doğranmış badam, 2 ədəd yumurta qaynatması, 2 dilim pendir, 2 dilim tam buğda çörəyi, 1 kasa mövsümə uyğun salat, pomidor, xiyar, göyərti, bir neçə ədəd mövsümü təzə meyvə. Videonun davamında örnək iftar menyusunu da təqdim edəcəyik. Bizi izləməyə davam. Kanalımıza abunə olub videonu bəyənməyi də unutmayın. Gün ərzində acmamaq, günü yorğun halsız keçirməmək üçün imsak və iftar qidalanmağını qaçırmadan və mütləq şəkildə düzgün əməl etmək lazımdır. Əks təqdirdə bu bir ay orucluq müddətində vücudunuz üçün xeyirdən çox zərər etmiş olacaqsınız. Mövzuya başlamazdan öncə çox faydalı və qısa bir məlumatı nəzərinizə çatdırmaq istərdik. İmsak, yəni Ramazanın sabah yeməyində enerjinizi bərpa etmək üçün, karbohidrat enerjinizi qorumaq üçün, yağ, toxluq hissinizi uzatmaq və hüceyrələrinizi bərpa etmək üçün isə proteinli qidalar qəbul etsəniz də, axşam iftar qidalanmağınızda metabolizmanızın fəaliyyətinin aşağı düşməyini nəzərə alaraq karbohidratlı qidaları azaltmağınızı, proteinli qidalara daha çox üstünlük verməyinizi tövsiyə edirik. Bildiyiniz kimi, adi günlərdə də gün ərzində enerjinizi yüksək tutmaq üçün ən vacib və faydalı qida səhər qidalanmasıdır. Ramazanda isə bunu imsak qidalanması əvəz etdiyinə görə, deməli ən çox diqqəti bu qidalanma saatına verməliyik və əsla unutqanlıq, yorğunluq, tənbəllik kimi bəsit səbəblərdən bu qidalanma saatını qaçırmamalıyıq. İmsak qidalanmağınızda qan şəkərinizin sabitliyini qorumaq, acıb susamamağınız üçün bu 3 ağ məhsuldan uzaq durmağınızı tövsiyə edirik. Ağ undan hazırlanmış çörək, şirniyyatlardan, qənddən və duzdan. Orucluq ərəfənizdə qan şəkərinizin tarazlığını qoruya bilməsəniz, gün ərzində yorğunluq, halsızlıq kimi özünüzdən asılı olmayan narahatlıqlara düşəcəksiniz. Bəs necə edək? Hansı növ qidalardan istifadə edək ki, həm tez acmamaq üçün bədənimizin qan şəkərinin stabilliyini qoruyaq, həm də gün ərzində toxluq hissimizi uzada bilək, gün ərzində acmayaq. Bunu hansı növ qidalar sayəsində etmək olar? Əlbəttə lifli və proteinli məhsullar sayəsində. İndi isə sizlərə onlardan bəzilərini təqdim edirik. Yulaf, el deyimi ilə Gerkules, bulğur, kəpək, çovdar, arpa, qara tam buğda unundan hazırlanmış çörəklər, makaron, vermişil kimi qidalardan həddi aşmamaq şərti ilə istifadə edə bilərsiniz. Əlavə olaraq yumurta, qırmızı ət, toyuq, balıq, paxlalı məhsullardan noxud, lobya, mərcimək, süd məhsullarından qatıq, pendir, kefir, qoz, fındıq və badam kimi çərəzlər, xurma, alma, moruq, gilas, avokado kimi təzə meyvələr və göy-göyərti məhsulları da qan şəkərinizin sabitliyini qoruyacaq. Unutmadan bunu da bildirək, cəviz, badam, zeytun kimi faydalı bitkisel yağlar da toxluq hissinizi uzatmaqda sizə kömək edəcəkdir. Amma kalorisi yüksək olduğu üçün istifadəsində həddi aşmamaq lazımdır. Ümumilikdə iftar qidalanması ilə müqayisədə imsak zamanı daha çox yemək kalori qəbul etmək lazımdır. Çünki günün birinci yarısı daha çox hərəkətdə olduğumuz və metabolizmamız daha çox aktiv olduğu üçün bu ərəfədə qidalardan aldığımız kalori rahat şəkildə xərclənir, enerjiyə çevrilir. Yəni qidaların piyə çevrilməsinə bu saatlarda fürsət qalmır. Axşam isə vücudumuzun maddələr mübadiləsi sürəti aşağı düşdüyü üçün yediyimiz qidaların depolanmağına, piyə çevrilməyinə daha çox şərait yaranır. Bunları nəzərə alaraq imsak qidalanmağınıza iftardan daha çox önəm verməyinizi tövsiyə edirik. Və bir xatırlatmanı da nəzərinizə çatdıraq ki, imsak qidalanmağınızdan dərhal sonra yatmaq sağlamlığınıza zərərlidir. Yeməkdən sonra hərəkətdə olun, aradan biraz vaxt keçsin. İdeal iftar qidalanması necə olmalıdır? Buyurun, örnək menyunu təqdim edirik sizlərə. 1-2 stəkan ilıq su, 2-3 ədəd xurma, 1 kasa sadə sup, sulu yemək, 20 dəqiqə fasilədən sonra 130-150 qram sobada ət və ya 2 ədəd biber dolması. Yanında 1 kasa mövsümü salat, 1 dilim çovdar çörəyi. Oyaq qaldığınız sonraki müddət ərzində birinci ara qida, 1 kasa qatıq, 1 ədəd meyvə. İkinci ara qida, cəmi 6-7 ədəd çərəz və ya meyvə qurusu. İftarı öncəliklə 1 və ya ən çoxu 2 stəkan ilıq su ilə açmaq, ardınca qidalanmağın ilkin mərhələsində yüngül qidalara üstünlük vermək lazımdır. Bu qidalar nələrdir? Gəlin birlikdə izləyək.
Xurma, zeytun, qatıq, kefir, duzsuz ayran, qoz fındıq, badam kimi çərəzlər, meyvə quruları, tərəvəz göyərti salatı, sadə sup yeməkləri və s. 15-20 dəqiqə müddət fasilə verdikdən sonra iftarın ikinci mərhələsi sayılan əsas qidalara keçmək olar. İftarın əsas qidalanmasında isə toyuq, hinduşka, yağsız, qoyun mal ətindən balıq kimi protein tərkibi yüksək qidalara üstünlük vermək lazımdır. Bu, yüksək protein tərkibli qidaların bitki tərkibli əvəzediciləri isə mərcimək, qreçka, qarox, soya, noxud, lobya və s.dir. İftar qidalanmağınızda şirniyyatlara və yüksək kalorili qidalara üstünlük verməməlisiniz. Əks halda Ramazanı artıq çəki ilə başa vura bilərsiniz. Biz indidən deyək, siz sonrasında bu artıq çəkilər hardan deməyəsiniz. Və iftar ərəfəsində aclıqdan tələsdiyiniz üçün bir neçə dəqiqə ərzində çox qidalanmaqdan, orqanlarınızı aşırı yükləməkdən də çəkinməlisiniz. Bu davranış mədə-bağırsaqların fəaliyyətində pozuntulara, köp sancı, qəbizliyyət, ürək sıxıntılarına, üzərinizdə ağırlığa səbəb olacaqdır. Unutmayın ki, leptin hormonundan toxluq siqnalı beyninizin doyma mərkəzi olan hipotalamusa 20 dəqiqə müddətində çatır. Bu səbəbdən yeməyinizi tələsmədən 20 dəqiqə zaman aralığında yekunlaşdırmağa çalışın. Əgər iftardan sonra qarnınızda köp, sancı hiss etsəniz bir stəkan raziyana, nanə, şüyüd toxumundan hazırlanmış çay içə bilərsiniz. Bu sizi rahatladacaq. İftar və imsak ərəfəsində içdiyiniz çayların cəmi miqdarına diqqət edin. Ramazan ərəfəsində çalışın maksimum 4 stəkanı keçməyəsiniz. Və bunu başdan deyin biləsiniz ki, içdiyiniz çaylar vücudunuz üçün suyu əvəz etmir. Çay, sidik qovucu xüsusiyyətə malik olduğu üçün vücudunuzdakı depolanmış suyu bədəninizdən xaric etməyinizə dəstək olur və bu hal orucluq ərəfəsində sizə heç faydalı deyil. Çünki uzun saatlarla su qəbul edə bilməyən vücudunuzun həmin susuzluq ərəfəsində metabolizmanın fəaliyyəti və enerjisini qorumaq üçün özündə depoladığı suya ehtiyac duyur. Və siz çox çay içən insanlar belə davranışla gün ərzində halsız və yorğun olmağınıza şərait yaradırsınız. Çalışın çayın miqdarını azaldasınız. Çox çay içmək tərkibindəki kafein səbəbindən ürək ritminizi və təzyiqinizi də artıra bilər. Nəticədə əsəb, sinir pozuntusu, gecə yuxusunun qaçması kimi hallar müşahidə olunacaqdır. Əziz oruc tutanlar, gün ərzində suyun qəbuluna diqqət edin. Bu sizin həm vücud maddələr mübadiləsi sürətinizin aktivliyinə, həm də günlük enerjinizin aşağı düşməməyinə, stabilliyinə kömək olacaqdır. İmsak və iftar ərəfəsində çalışın heç olmasa cəmi 10-12 stəkan ilıq su içəsiniz. Bədənimizin 4/3-ünün sudan ibarət olduğunu da nəzərə alsaq, bu xatırlatma tam yerinə düşər. İnsanlar uzun və çətin vəziyyətlərdə ac daha çox dözə bilirlər, nəinki susuz. O səbəbdən heç boşa deməyiblər, su həyat mənbəyidir. İftar və imsakda su içmək üçün müəyyən aralıqlarla özünüzə zamanlar təyin edin. İstəsəniz bu zamanları unutmamaq üçün qeydlər də ala bilərsiniz. Necə edirsiniz, edin, əsas önəmli olan suyu bu ərəfədə müntəzəm və lazımınca qəbul etməkdir. Sizə digər məsləhətimiz isə iftardan təqribi yarım saat, 1 saat sonra yürüyüşə, gəzintiyə çıxasınız. Bunun sizə faydası vücudunuzun qidalardan əldə etdiyi kalorini enerjiyə çevirməsi olacaqdır. Bu tövsiyəmizi vərdiş halına çevirməyiniz Ramazan ərəfəsində artıq çəki almağınızın və qəbizlik kimi narahatlıqlarınızın qarşısını alacaqdır. Ürək qan-damar sisteminizin düzgün fəaliyyətini bərpa edəcək, axşam rahat yatmağınızı tənzimləyəcəkdir. Hər axşam heç olmasa 1-2 saat yürüyüş edin və unutmayın ki, Ramazan ərəfəsində iftar imsak qidalanmağınıza düzgün əməl etməsəniz vücudunuz gələcək dövrlərdə yanlış qidalanmağınızın əziyyətini sizə çəkdirəcəkdir. Bir də unutmadan Qədr gecələrini çıxmaq şərti ilə yuxu rejiminizi pozmamağınızı tövsiyə edirik. Allahu Taala niyyətlərinizin onun rızasını qazanmaq üçün tutduğunuz orucları qəbul etsin deyib mövzumuzu burada yekunlaşdırırıq. Həmişəki kimi əməyə qarşılıq sizlər üçün hazırladığımız bu faydalı videonu bəyənməyi, yeni çıxan videolarımızdan isə davamlı xəbərdar olmağınız üçün Sağlam TV Az kanalımıza abunə olmağı unutmayın. Dəstəyiniz bizim üçün önəmlidir, bilirsiniz. Hələlik.